Salam dəyərli tələbələrim, xoş gördük sizləri. İlk növbədə bu video dərslik ev şəraitində çəkildiyi üçün ona görə hər birinizə bu karantin rejiminə əməl etməyi tövsiyə edirəm. Necə deyərlər, evdə qalaq, dərsdən qalmayaq. Biz bildiyiniz kimi müxtəlif modullar üzrə dərslər keçirik. Onlardan biri də şəbəkə və ümumi istifadədə olan resurslar moduludur ki, hal-hazırda biz həmin modulun təlim nəticəsi 3 olaraq mövzularından birindəyik. Gördüyümüz kimi qarşımızda Windows 7 əməliyyat sistemində fayl və printerlərə birgə istifadə hüququnun verilməsi və yaxud da açılması mövzusu ilə tanış olacaq. Təqdimatdan göründüyü kimi mövzu kifayət qədər zəngindir, böyükdür və biz ilk növbədə Windows 7 əməliyyat sistemində fayl və printerlərlə bağlı birgə istifadəyə açmaq hüququnun addımlarını izləməliyik. Qeyd etmək istəyirəm ki, əməliyyat sistemində biz bu və digər formada bu mövzulara toxunmuşuq şəbəkə ilə bağlı olan mövzulara. Növbəti biz bu prosesi addımlara gəlin bölək. Deməli, birinci addımımızı biz ilk növbədə qeyd edək. Birinci addımımız əlbəttə başla menyusuna müraciətlə həyata keçiriləcək. Biz buna ingiliscə start, rusca pusk və Azərbaycanca başla menyusu adlandıracaq. Hal-hazırda ekranın sağ tərəfində siz mövcud şəkli görürsünüz. Biz başla menyusuna daxil olduq və ekranın sağ tərəfində olan kontrol panel, yəni ox işarəsi ilə də göstərilib, onun üzərində bir dəfə sol düyməni sıxacaq və beləliklə biz növbəti ikinci addıma keçmiş olacaq. İkinci addımımız idarəetmə panelinin bütövlükdə interfeysi açılacaq. Qeyd etmək istəyirəm ki, idarəetmə paneli özlüyündə 8 bölmədən ibarətdir və hər bölmə də ayrı-ayrı proqramlar çeşidindən ibarətdir ki, bu proqramların da böyük əksəriyyəti əməliyyat sistemini bu və ya digər formada tənzimləyə bilir. Amma bizim mövzumuz şəbəkə ilə bağlı olduğu üçün bizim üçün daha əhəmiyyətli hissə Network and Internet adlanan hissədir və bu hissə bizə şəbəkə və onunla bağlı olan bir sıra ayarları tənzimləməyə imkan verir. Və biz bu həmin bölməni keçdikdən sonraki mərhələdə, yəni üzərinə bir dəfə klik etdikdən sonraki mərhələdə növbəti 3-cü slaydımızda olan hissəyə keçid almaq imkanı əldə edəcəyik və gördüyümüz kimi bu hissə də Network and Sharing Center, yəni şəbəkə və paylaşım mərkəzi adlanır ki, bunun köməyi ilə də biz bu və digər formada hal-hazırda mövcud olan kompüterimizdə mövcud olan şəbəkələri birinci ilk növbədə görmüş oluruq. Yəni internetə qoşulan şəbəkələri ilk növbədə görmüş oluruq və eyni zamanda da digər şəbəkə imkanlarını da tənzimləmək bizim üçün əlverişli bir imkan yaradılır burada. Növbəti 4-cü addımımız həmin pəncərədə məhz Change Advanced Setting Sharing adlanan hissənin seçilməsi ilə başlayır. Yəni bu bizə nə imkanı verir? Bu bölmənin seçilməsi. Bu bizə əlavə paylaşım parametrlərini dəyişmək üçün imkan verir ki, biz bu və ya digər formada istər fayllarımızı, istərsə də qurğularımızı kim iləsə şəbəkədə paylaşa bilək. Davam edirik növbəti 5-ci addımla. Gördüyümüz kimi 5-ci addım məhz həmin bölmənin seçilməsi ilə başlayır. Qeyd etmək istəyirəm ki, ingiliscə bunun adı Turn off File and Printer Sharing adlanır. Azərbaycanca fayl və printerlərlə birgə istifadəçə hüququnun açılması. Məhz bugünkü dərsimizin mövzusu olduğu üçün bu hissəyə xüsusilə diqqət etməyiniz tövsiyə olunur. Qeyd etdiyimiz kimi bu hissədə gördüyümüz kimi File and Printer Sharing adlanan hissədə konkret olaraq müəyyən bölmələrə işarələrin qoyulması əhəmiyyətlidir. Əgər biz fayllar və printerlərimizi şəbəkədə bölüşməni aktivləşdirmək istəyiriksə, bu zaman biz Turn off File and Printer Sharing adlanan sətri seçməliyik və həmin pəncərənin aşağı hissəsində mövcud olan Save Change, yəni dəyişiklikləri yadda saxla düyməsini sıxmalıyıq. Bundan sonra təbii nə baş verəcək? Bunu indi növbəti slaydımızda biz görəcəyik. Biz addım 2-yə keçirik. Təbii ki, addım 1-imiz məhz fayl və printerlərə birgə istifadəçi hüququnun açılması idi. Addım 2-imiz isə şəbəkə printerinə qoşulma olacaq. Gəlin şəbəkə printerinə qoşulma prosesini də aydınlaşdıraq. Davam edirik. Biz start menyusuna bir daha müraciət edirik. Device and Printers, yəni qurğular və printerlər adlanan bəndi seçirik. Bu təbii ki, əgər sizdə interfeys rusca adırsa,
Burada Ustroist ve e-printer adlanan sətri siz görəcəksiniz. Yəni vacib deyil ki, burada ingiliscə device and printers görəsiniz. Rus interfeysində, yəni rus dilində interfeys istifadə edirsinizsə, bu zaman device and printers adlanan sətri, yəni bölməni görəcəksiniz. Onun üzərində bir dəfə klik etsəniz, növbəti addıma biz keçid alacaq. Gördüyümüz kimi hal-hazırda kompüterimizə qoşulan söhbət xarici qurğudan gedir. Xarici formada qoşulan, istər USB vasitəsilə, istərsə də ola bilər LPT portu vasitəsilə qoşulan printerlərin siyahısını ən azı biz pəncərəmizdə görmüş oluruq. İndi bizdə hal-hazırda şəkil təsvir olunub və hal-hazırda görürük ki, bizim şəklimizə əsasən Canon IP4700 adlanan seriyalı bir printer bizim kompüterimizə qoşulub və aktivdir. Aktiv olduğunu hardan bilirik? Burada yaşıl qalışqanın qoyulmasından, yaşıl dairənin içərisində bu işarənin qoyulması həmin mövcud printerin aktiv olmasını göstərir. Biz siçanımızın göstəricisini mövcud printerin üzərinə yaxınlaşdırıb, sağ düyməni sıxdıqda belə bir alt menyu çıxır, buna kontekst menyu deyirik və həmin kontekst menyuda Printer Properties, yəni printerin özəllikləri bəndini seçməliyik. Və özəlliklər bəndi seçildikdən sonraki mərhələdə biz 3-cü slaydımızda məhz mövcud printerin seriyasına uyğun olaraq, yenə bir daha diqqətinizə çatdırım ki, məhz həmin printerin seriyasına uyğun olaraq biz səhifə açılacaq. Adətən bu general səhifəsi açılır olduğu kimi. Biz sharing, yəni paylaşım adlanan səhifəyə mütləq keçməliyik və həmin paylaşım səhifədə share this printer adlanan sahə, yəni checkbox işarələnməlidir ki, mövcud printerimizi biz şəbəkədə paylaşmaq üçün ən azı həmin printerin adını ilk növbədə görmüş olaq. Qalçıqa qoyulduqdan sonraki mərhələdə share name hissəsində mövcud printerin adı yazılır. Bunu pozmaq da olar, yəni silib başqa adda yazmaq olar, amma həmin printerin adı qalsın ki, mövcud şəbəkədə hansı printerə qoşulduğunuzu ən azı müəyyən etmək üçün. Bu əhəmiyyətli hissədir. Biz əməliyyatın tətbiqi üçün apply düyməsini və mövcud pəncərənin təsdiqi üçün isə OK düyməsini sıxırıq. Beləliklə biz növbəti 4-cü pəncərədə artıq belə bir printerin simgəsi üzərində belə bir işarəni əldə etmiş oluruq. Düzdür, indi burada simgədə başqa serial printerin adı yazılıb, fərq etməz. Sizdə həmin printerin adı yazılacaq və nəhayət bu, əgər sizin printerinizin də mövcud şəkli bu vəziyyətdə alındısa, bu deməkdir ki, siz artıq printeri şəbəkə üçün ümumi istifadəyə açdınız. Biz araşdıraq, öyrənək bölümünə keçirik. Bu bizim ümumi nəzəri hissədir. Gəlin araşdıraq, öyrənək ki, əgər kompüterlər binanın müxtəlif mərtəbələrində yerləşirsə, onlar eyni bir printerdən istifadə edə bilərlərmi? Bunu biz tələbələrə tövsiyə edirik. Əziz şagirdlərim, biz bunu araşdırmalıyıq və nəticələri mənə bildirməlisiniz. İkinci hissəmiz, yəni ikinci sualımız, şəbəkəyə qoşulmuş kompüterinizin hansı qurğularını başqa istifadəçilərlə paylaşmaq olar? Bu sualı araşdıracaqsınız və nəhayət üçüncü, resurslardan birgə istifadənin hansı üstünlükləri var? Sizə tövsiyə edirəm ki, bu üç sualın üçünü də araşdırasınız. Mövcud dərsimizə uyğun olaraq növbəti dərslərdə görüşənə dək sağ olun.